də bir kitab bütün dillərdə qeyri-müəyyənlik əmsalı birdir. Bir. Yəni hər hansı bir bilinməyən, istənilən, fərq eləmir. Mənə bir kitab ver. Yəni fərqi yox, hansını versən ver. Give me a book. Damn me on live. Mənə bir kitab ver fransızca, italyanca. Dammi uno libro. Eyni şeydir bütün dillərdə, bütün dillərdə. Yəni burada qurulası bir şey də yoxdur. Dinləri ki, dünyanın bütün dilləri heç nə oyuncaqdır. Ona görə bizim bilirəm, mənə deyirlər ki, sən bilirsən, sən elə gəl. Mən o şeyi keçmişəm, o qədər taxtabaş müəllim deyiləm ki, yəni mən bilirəm deyə düşünün ki, hamıya asandır, həqiqətən asandır. Əgər sən bir şeyin qapısını açıb içəri girmirsənsə, dilin çətin olmağı demək deyil bu. Sən içəri girmirsən sadəcə olaraq, başa düşürsən. Başa düşdü, burada bir şey yoxdur. Davay, cümlə quraq. Davay, İngilis dilində cümlə qurmaq üçün sənin instrumentlərin nədir? Normalda adam balası kimi, bütün dillərdə olduğu kimi, bunlarda da mən, sən, biz, siz, o. Yəni, əvəz edici sözlər var, əvəzlik demirəm, əvəz edici söz deyirəm. Niyə? Çünki əvəzliyin işi əvəz etməkdir. Demirəm xeyransa, deyirəm şi. Əvəz elədim onun adını, başa düşdün. Ona görə onu deyirlər, əvəzlik. Sonra, məsələn, sonra var hərəkət. Baxır, gedir, gəlir. Hara fırqasan, yenə də dildə var əvəzlik, hərəkət. Sonra var modal feil, niyə? Dediyim hərəkətə, məsələn, mən içirəm. Modallıq artırıram. İçə bilirəm, içməyə icazəm var. Məcburam işləməyə, işləm yaxşı olar. Modal da getdi, yerdə qaldı, İngilis dilindən yerdə söhbət, başqa dilləri qatmıram hələ. Qaldı gələcək zaman və şərti gələcək zaman. 2 dənə sözdür, hansı? Will would, yaz, will would şərti gələcək zaman. Will, yəni qəti gələcək. Məsələn, mən gedəcəm. Bir də var, gedərdim. Vaxtım olsaydı, mən də gəzməyə gedərdim. Bu da wooddur. Yerdə qaldı 4 dənə modal feil, hansıdır? I can, I may, I must, I should, bunu da yaz.